Həmşəhrlərimiz əziz, xoylular, size bir dənə bir söz deyim, mənim quşum itib, cişişdir. O xoyda bir dənədir. Bax, cişişdi quşum itib, xoyda bir dənədir. O quşunu gətirir. Yəni, bir gün əlindən çıxacaq deyişiyə. Mən axır fırsatı verdim, o quşu xoyda bir dənədir cişiş. Mənim quşum itib, xoydadır. Hər kimin əlindədir, zəhvirsin, gətsin, veysin xoşluğunu. Bürüz, niyə? O quşu cişiş xoyda bir dənədir. Onun tağını tapsan, denə ata var, pox yapab verməyəcəyim. Amma o, mən bir dənə rahat yol deyirəm. Xoyda bir dənədir o quşudan. Gün özünüz bilərsiniz. Zəhvir qoy qutusu, inistad olanlar, xoylular. O quşu bir dənədir.